Xırdalan şəhərin tam mərkəzində, icra hakimiyyətinin yanında. Demək, yeni tikili 10 mərtəbəli binanın 6-cı mərtəbəsində 2 otaqlı, şəxsi təmirli bir mənzilin çəkilişinə gəlmişik. Mənzilimiz şəxsi istifadəsi üçün təmir edilmiş bir mənzildir. Tam yaşayışlı bir binadır. Qazı, suyu, işığı fasiləsizdir. 24 saat mühafizə işlək lifti var. Burada belə bir gözəl, geniş mətbəxi var. Görürsünüz, çox genişdir mətbəx. Ən əsası isə sənəti kupçadır. Kupça əldə hazırdır. Mənzilimiz əşyasız formada satılır. Yalnız mətbəx mebeli kombi qalacaq. Qalan bütün əşyalar çıxarılacaq. Burada yerləşir geniş yataq otağı. Yataq otağının qarşı tərəfində balkonu var. Alıb mənzili günü bu gün rahatlıqla 450-500 manata kirayə də verə bilərsiniz. Göz yataq dəsti də bura uyğun yığılıb. Mənzilin girişidir. Burada belə bir demək qardırob şkafı da yığa bilərsiniz. Şəxsi təmirli mənzildir. Burada isə sanitar qovşaqdır. Satış qiyməti 97 min manatdır. Sənəd kupçadır. Ətraflı məlumat üçün buyurun zəng eləyə bilərsiniz. Bu günə bu qədər, sağ olun.